Ötən həftə Milli Məclisin iclasında Maliyyə naziri Samir Şərifov deyib ki, insanlar normal pensiya almaq üçün 35 il işləməlidirlər. Nazirin açıqlaması isə bir mənalı qarşılanmayıb. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlığ Komitəsinin sədri Tahir Mirkişli Xəzər Xəbərə müsahibəsində qeyd edib ki, ölkədə yalnız staja görə deyil, həm də yığım məsələsinə görə pensiya tətbiq olunması qaydaları var. Xəzər Xəbər azın məlumatına görə komitə sədri qeyd edib ki, bəzi ölkələr da olduğu kimi Azərbaycanında da getdikcə yaşlı insanların sayı işləyən insanların sayına nisbətən artır. Son 4 ildə əmək pensiyalarının orta aylıq məbləğinin 120 manatdan çox artdığına diqqət çəkən Tahir Mirkişi gələn il Azərbaycanda orta göstəricinin ciddi şəkildə çoxalacağını vurğulayıb. Uşaq pulunun verilməsi ilə bağlı məsələyə aydınlıq gətirən komitə sədri qeyd edib ki, istənilən halda yardımlar ünvanlı olmalıdır. Ən müasir yanaşma ondan ibarətdir ki, birdən birə hərək əsə deyil. Bu yardımlar ehtiyac müəyyən etdikdən sonra verilsin. Millət vəkili deyir ki, uşaq pulu ilə bağlı məsələ hökumət ilə Milli Məclisin gündəmindədir.